Əgər Azərbaycan rəsmiləri deyirsə ki, Xankəndi Rusiya bilərəkdən öz rəsmi saytında bunu Stepanakert yazır. Biz deyirik ki, Qarabağ, bunlar bilərəkdən Nagorno-Qarabağ yazılır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Bugünkü qonağım isə Polkovnik Üzeyir Cəfərovdur. Üzeyir bəy, xoş gördük sizi. Təşəkkür edirəm dəvətinizə görə, Şamo bəy. Mən təşəkkür edirəm dəvəti qəbul etdiyiniz üçün. Üzeyir bəy, bilirsiniz ki, yanvarın 11-də günorta saatlarında Kəlbəcər istiqamətində Ermənistan silahlı qüvvələri yenidən təxribat törədib, bir hərbi qulluqçumuz şəhid olub. Baxın, bilirsiniz ki, Qazaxıstanda ölkəyə qarşıb çox ciddi gərginlik yaşanır. Bu hadisələrin Azərbaycana sirayət edəcəyini deyənlər var. Ermənistan da bu Qazaxıstanda baş verənlərdən ruhlana bilərmi? Nə baş verir sizcə ümumiyyətlə? Qazaxıstandakı hadisələrin Azərbaycana sirayət edəcəyini düşünmürəm. Orada tamam fərqli bir mənzərədir. Və Qazaxıstanda baş verən hadisələrin dərin kökləri var. Azərbaycan Qazaxıstandan tam fərqlidir, amma cəbhədə baş verən, yəni cəbhə ona görə deyirəm ki, yəni Kəlbəcərlə Ermənistan sərhədində baş verən o olaylar bu gecə saatlarında da davam edib və Ermənistan etdiyi təxribata görə artırılması ilə cəzalandırılıb. Özləri də artıq etiraf edilir. Düzdür, ölü sayını 3, yaralananları 4 göstərilir. Amma bizdə olan məlumat ondan ibarətdir ki, erməni sosial mediasında, segmentində göstərilir ki, ölənlərin sayı, yəni və adı da göstərilir. Ona görə də ölənlərin sayı çox. Baxın, görün, niyə məhz yanvarın 11-i? Yanvarın 10-una qədər bilirsiniz ki, bu Rusiyada və Ermənistanda bir bayram tətili idi. Yəni, yeni il bayramı tətili idi. 10 gün bunlar yiyib içib keyf eləyirdilər və bir yerdə həm yeni ili qeyd eləyirdilər təqvimlərinə əsasən, həm də ki, dini bayramlarına bir yerdə qeyd eləyirdilər. Hətta Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi ərazidə də bunlar bir yerdə ermənilərlə bayram keçirdilər. Həm də dünənki gün bir məqamı ilə də yəni, diqqəti cəlb eləyir ki, deməli, Rus generalı Volkov artıq dördüncü, yəni Rusiya sülhməramlıların Qarabağdakı deməli, kontingentin komandiri kimi fəaliyyətə başladı. Bu Volkov Rüstəm Muradovdan, Kasabokovdan və Anaşkindən sonra dördüncü komandandır. Adətən yəni yeni komandanlar gələndə mütləq mənada cəbhədə gərginlik həmişə yaşanır. Yəni bu təkcə Rusiya sülhməramlıların bölgəyə gəlməsi zamanı yox. Bundan əvvəlki dönəmlərdə də ya ermənilərdə korpus komandiri və briqada komandiri dəyişikliyi olanda onlar müxtəlif təxribatlara əl atırdılar. Və burada İndi hörmətli izləyicilər də yəni müəyyən yəni özlərinin qənaətləri var. Amma mənim qənaətim ondan ibarətdir ki, burada daha çox Rusiya və Fransanın yəni izləri görünür. Niyə məhz Rusiya və Fransanın? Bilirsiniz ki, ötən ilin sonlarında bu ATƏT-in Minsk qrupu ilə bağlı bir cəhdlər oldu. Xüsusən Rusiya tərəfindən və Fransa tərəfindən cəhdlər oldu ki, bu üçlüyü yenidən belə deyək də diriltsinlər, xortladıb bölgəyə buraxsınlar, amma bu uğurla nəticələnmədi. Amma düşünürəm, yəni təxminlərim ondan ibarətdir ki, yaxın günlərdə biz bu baş verən o gərginliyin fonunda bu üçlüyü yenə də regionda görəcəyik və bunlar artıq bu günləri Avropa deməli Birliyinin nümayəndəsinin bəyanatına rast gəldim. Yox, bunlar çox dərin narahatçılıq keçirirlər. Dərin narahatçılıq keçirməmək üçün bunlar onsuz da bundan əvvəlki illərdə də 28 ildən artıq müddətdə də bunlar dərin narahatçılıq keçirirlər. Ölən ölürdü, biz tərəfdən şəhidlər olurdu. Allah şəhidlərimizə yenə deyirəm rəhmət eləsin, qazilərimizə Allah kömək olsun. Amma yəni bu narahatçılıq heç nəyi dəyişən deyil. Ermənistan sadəcə sifariş yerinə yetirir. Ermənistan Kəlbəcəri atəşə tutmaqla nəyə nail olacaq? Düzüstəyəm, Rusiyanın sifarişini yerinə yetirirmiş. Birbaşa. Bugünləri artıq Paşinyanla Putin arasında telefon danışığı olub. Yəni düzdür, Azərbaycan Müdafiə Nazirliyinin də Türkiyənin Müdafiə Nazirliyi ilə telefon danışığı olub.
dünən sırağı günündə regionla bağlı Türkiyənin müəyyən fikirləri səsləndirilir. Burada sırf heç nə kənar axtarmaq lazım deyil. Burada böyük bir dərin savada da malik olmaq lazım deyil. Bu sırf Rusiya ilə Fransanın sifarişidir. Burada Amerikanın da müəyyən rolu var, amma yəni bu üçlük çalışır ki, bu prosesi yenə də uzatsın. Artıq baxın, görün, hansı deməli çox gedişli, o şahmatçıların dili ilə desə, çox gedişli işlər həyata keçirilir. Sabah bir gün Moskvada Türkiyənin Ermənistan nümayəndəsinin, xüsusi nümayəndələrinin görüşü gözlənilir. Bundan əvvəl Ermənistanın bu baş naziri, indi özünü az qala qoçu kimi hiss eləyən Paşinyan deməli sərhədlərlə bağlı müəyyən fikirlər səsləndirirdi. Rusiya baş nazirinin müavini Averçuk Bakıya və İrəvana getdi və güya sərhədlərin müəyyənləşdirilməsi ilə bağlı hansısa işlərin görüləcəyini bəyan etdi. Amma biz ortada heç bir yəni konkret iş görmürük. Gördüyümüz yalnız bizim əsəblərimizə və hissiyatımıza toxunan məsələlərdir. Bu da Rusiya sülhməramlılarının Azərbaycanın ərazi bütövlüyünə. Biz burada sizi ilə Şamov və dəfələrlə yəni Kanal 13 vasitəsində onlar arasılıqları dilə gətirmişdir. Hətta ötən il bir neçə dəfə, yəni efir zamanı Azərbaycanın ərazi bütövlüyünə Rusiyanın hörmətsizliyini qeyd etmişdir. O hörmətsizlik bugün də davam edir. Baxın, görün, əgər Azərbaycan rəsmiləri deyirsə ki, Xankəndi Rusiya bilərəkdən öz rəsmi saytında bunu Stepanakert yazır. Biz deyirik ki, Qarabağ, bunlar bilərəkdən Nagorno-Qarabağ yazırlar. Bunlar, deməli, su qovuşanı Madagiz kimi göstərirlər. Tərtəri öz belə deyək də nəzarət dairəsinə salırlar xəritədə. Bu yaxınlarda bir misal çəkim. Yəni mən yəni saytların birində bu haqda məlumat yayılmışdı və Rusiyanın Azərbaycandakı səfirliyi həyasızcasına saytın rəhbərliyinə hücum çəkib ki, siz niyə bizim fəaliyyətimizə kölgə salırsınız? Onlara deyəndə ki, necə olur ki, siz Kəlbəcərdən Ermənistan ərazisinə marşrut göstərirsiniz? Onlar axşam saatlarında düzdür, bəzi texniki düzəlişləri etdilər. Baxın, evimizin içində bunlar həyasızcasına üzümüzə şığıyırlar. Həmin o Baçarnikov və dəstəsi və Rusiyada oturan deməli Şayqunun komandası. Həmin Şayqudur ki, bir neçə gün bundan qabaq yenə də Rusiya sülhməramlılarının fəaliyyətini çox təriflədi. İndi adama sual verirlər. Əgər belə uğurlu sülh yaratma, dırnaqarası fəaliyyət varsa, nədən siz heç bir il, iki ay keçməyib üstündən, altı ay rotasiya ilə götürəndə heç bu sonuncu Anaşkinin rotasiya müddəti heç beş aya gəlib çıxmadı? Nədən siz indi deməli Volkovu gətirirsiniz? Deməli, tapşırıq tamam fərqli tapşırıq. Yəni, bunlar çalışacaqlar ki, bu qan tökülsün. Bunların gözün qan tutub. Yəni, loru dildə, sadə dillə desək, bunların gözünü qan tutub. İndi Azərbaycan siyasiləri, rəsmiləri əgər bu məsələyə belə deyə, açıq şəkildə, diplomatik formada yəni münasibət bildirirlər, bu demək deyil ki, biz prosesləri görmürük və yaxud da ki, prosesləri izləmirik. Biz prosesləri çox yaxşı şəkildə görürük və görürük ki, bunların məqsədi, məramı tamam fərqlidir. Amma Üzeyir bəy, yəqin ki, xatırlayırsınız, dekabrın 15-də ötən ilin Brüsseldə keçirilən Paşinyanla İlham Əliyev arasında görüşdən sonra və dekabrın 28-də səhv etmirəmsə Sankt-Peterburqda görüşdən sonra sanki bir sanki bir sülh əhval ruhiyyəsi yaradılmışdı bu ölkələr arasında. Bundan sonraki proseslər ancaq deyirsiniz ki, konkret nəticə yoxdur. Nəticə olmayacaq, Şamo bəy, hörmətli izləyicilər, əziz Azərbaycan xalqı. Nəticə olmayacaq, nəticə tamam fərqlidir. Baxın, görün dünənləri, yəni uzağa getmək lazımdır. Dünənləri Qazaxıstandakı hadisələrin fonunda Qazaxıstanın yaxşı pis hazırki rəhbəri Qasım Cömert Tokayev bəyan eləyir ki, iki günə, yəni deməli sülhməramlılar Qazaxıstan ərazisindən 10 gün ərzində çıxacaqlar. Yəni 12-sindən başlayaraq, yəni onlar Qazaxıstan ərazisini tərk etməyə başlayacaqlar. Ardınca biz hansı mənzərənin şahidi olduq? Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının, belə deyək də, qoşunları var orada. Nə təşkilatın baş katibi Stanislav Zas, nə digər rəsmilər heç bir bəyanat vermədiyi halda Lotuyana Sergey Şayqu çıxır və deyir ki, biz vəziyyət orada stabilləşənə qədər qalacaq. Sənə bəli, o cür qeyd etmişdir. Adama sual verərlər. Şayqu, sən kimsən ki? Əgər sən doğrudan da, mən əslində qalsa başa düşürəm. Yəni, bu günləri Rusiya yəni özünü dünyanın hegemon dövləti sayır, yəni Amerika ilə baş-başa gəlir, yəni bunlar, belə deyək də, NATO kimi bir ciddi bir quruma şərt qoyurlar.
siz heç bir halda nə Ukraynanı, nə Gürcistanı öz ərazinizə qəbul etməməlisiniz. Və dərhal da fikir verirsiniz, yəni nə boyda nə gərginliklər var. Yəni, bəli, çox ciddi gərginlik var. Dünyada bu günləri, yəni gərginliyi kim deyə yaradan? Dünya dəyişib, 21-ci əsrdir. Dünya dəyişib, onlar Rusiyanın, o belə deyildi, o haça-paça rəhbərliyi hələ də belə deyil, öz siyasətində dəyişiklik eləmək istəmir. Deyirsiniz, bizim ölkə üçün heç bir nəticə olmayacaq bu proseslərin sonunda. Bu proses bizi bataqlığa, Şamov bəy, mən bir daha sizin efirdən bu fikrimi səsləndirmək istəyirəm. Azərbaycanı çox böyük bataqlığa sürüklüyüblər. O bataqlıq, siz baxın görün, 2020-ci ildə çox rahat şəkildə biz ərazi bütövlüyümüzü də BMT qətnamələrinə əsasən artıq təmin eləmişdi. Bölgəyə gələn Rusiya nə iş gördü? Müddəalar yerinə yetirilməyib. Erməni silahlı birləşmələri oradadır. Arayik Aritunyanın bandit dəstəsi yerindədir. Hansı o, belə deyək də, əski parçası altında bunlar hansı müşavirələr keçirirlər, tapşırılar verirlər, Azərbaycana dil uzadırlar. Nə dəyiş? Bu Rusun hoqqasıdır. Erməninin nə gücü var ki? Doğrudur. Yəni, mən bunu səsləndirmək, nə Şamo bəy üçün, nə Üzeyir üçün hansısa bir böyük, bir dərin təhlilə ehtiyac yoxdur. Bu göz qarşısında olan məsələdir. Bunlar bu məsələnin həllində maraqlı deyillər. Bu lotu-lotu, belə deyək, əl uzadıb Azərbaycan prezidenti ilə görüşməyi, yəni Rusiya prezidentinin, Putinin və yaxud da ki, belə deyək, digərlərin, bunlar hamısı oyunlardır. Baxın, görün, Qazaxıstanda bir balaca hadisə olan kimi, necə deyirlər, Xoruzun qoruğu görünməyə başladı. Və dərhal Jirinovski ağlında olan bəzi siyasətçilər dedilər ki, Qazaxıstanı Rusiyaya birləşdirmək məsələsi. Fikir verdiniz, Xoruzun qoruğu necə görünür. Bugün başqa məsələləri mən yəni, dilə gətirmək istəyirəm. Başqa məsələlər də ondan ibarətdir ki, onlar heç vaxt marağında olmayıblar ki, Azərbaycan ümumiyyətlə, yəni Türk dünyasında möhkəmlənsin, Türk dünyası güclənsin. Bunu Türkiyədə də görür. Bəs bu dediyiniz bataqlıqdan necə çıxacağıq? Onu bilirsiniz, indi bir dəqiqəli, iki dəqiqəli efir vasitəsilə mən onu izah eləməyə çalışsam, sözsüz ki, yəni mən məsələni tam şəkildə əhatə edə bilmərəm. Amma onu demək istəyirəm ki, Azərbaycan sərt addımlar göstərməlidir. Bu dəqiqələrdə mən sizinlə görüşə gələnə qədər Tovuzun Bozalqanlı kəndində, yəni o dəhşətli, belə deyək də, izdihamı gördüm. Dəhşətli o mənada ki, yəni insanlar od püskürürdülər orada. Yəni düşmənə nifrət, belə deyək də, bu vəziyyəti yaradan adamlara öz hiddətini bildirirdilər. Yəni mən orada yenə də deyirəm ki, bunu qızışmaq üçün yox, sadəcə bir insan olaraq, yəni hisslərimi dilə gətirirəm. Belə olmamalıdır. Biz övladlarımızı yəni qorumalıyıq. Maksimum çalışırıq, qoruyuq. Amma görürsünüz, hansı təxribatlar həyata keçirildi. Yəni bu təxribatlar hələ bundan sonra da davam eləyəcək. Mən qorxutmaq üçün demirəm. Yəni mən indi bu fikirləri səsləndirirəm, kimsə düşünməsin. Bu dəqiqə Kəlbəcərdə mənim ailə üzvüm, yəni yüksək rütbəli, yəni ailəmizin üzvü xidmət keçir. Mənə yaxın olan insanların övladları var orada. Onlar hamısı bizim balalarımızdır. Amma baxın görün, xaincəsində Ermənistan ərazisindən, deməli Şorcadan, Basarkeçərdən bizim ərazimiz atəşə tutulur. Burada məqsəd nədir? Siz verilişin əvvəlində də dediniz. Burada Paşinyanda bir balaca başgicəllənmə əmələ gəlib ki, o bu Qazaxıstanla bağlı, bu Ermənistanın belə deyək, sədrlik dönəmində göbular vəziyyəti gərginləşdirib, fürsətdən istifadə edib, deyəcək, bu Qazaxıstana necə kömək eləmədi, mənə də Ermənistana da kömək eləyib. Burada məqsədin biri də, yəni ona gətirib çıxarmaqdır, heç vaxt o alınası deyil. Nə Belarusi, nə Qazaxıstanı, nə Qırğızıstanı, nə digərləri heç vaxt Azərbaycana qarşı yəni münasibətləri korlamayacaqlar. Bunlar hamısı cəfəngdir, yəni bunu ayrı-ayrı, belə deyək də, səhnələrdir, amma çox təəssüflər olsun ki, bugünləri biz övladlarımızın dünyasını dəyişməsinin şahidi oluruq. Deməli, Ayaz Nəzərovdur, səhv eləməsi müddətdən artıq xidmət edən hərbi qulluqçumu. Yəni, onun məzarı üzərinə o xonçalar gətirilmişdi. Yəni, heç bildiyim qədər, deyəsən, heç ailəli də olmuyor. Allah o dünyasını versin, bütün şəhidlərimizə Allah rəhmət eləsin. Amin olsun. İstənilən halda yenə də deyirəm ki, yəni belə təxribatlar hələ bundan sonra çox olacaq. Biz buna hazır olmalıyıq. Biz bunu göz önünə gətirməliyik ki, nə qədər ki, bölgədə silahlı birləşmələr qalır, nə qədər ki, Rusun hikkəsi davam edir, bu problemlər bizə hələ uzun illər yaşadılacaq. Elə bu problemlər qaldıqca insanlarımız da, Zöyü bəy, sülhməramların ölkədən çıxarılmasını tələb edir. Bu təxribatdan sonra da Rusiya sülhməramlarının
dırnaqarası sülh məramı deyək, çıxarılmasını tələb edənlər çoxalıbdır. Necə etməliyik ki, biz bu sülh məramları çıxardaq? Yadınıza gəlirsə, o Norayer Mirzayan var idi, noyabr ayında o bizim Şuşanın Daşaltı kəndi yaxınlığındakı posta əskərlərimizə deməli əl qumbarası attı və orada bizim əskərlərimiz xəsarət aldı. Baxın, görün. Yəni o onu Ermənistanda qəhrəman elan etdilər. Yəni ondan sonra yəni nə dəyişdi? Biz yenə də həmin mənzərənin şahidi olduq. Yəni mənzərə də ondan ibarət idi ki, deməli həmin o Norayer Mirzayanı yəni qarşı tərəfə qaytardılar. Sizin də qeyd etdiyiniz kimi az qalmışdı ondan bir qəhrəman yəni obrazı yaratsın. Bəs indi sual verirəm. Bu günləri Moskvada olan Azərbaycan Baş Prokuroru hörməti Kamran Əliyevə sual verir. Biz cinayət işi qaldırmışdıq. Nəcə Rusiya bu cinayət işi ilə bağlı bizə heç bir hesabat, izahat vermir. Mən başa düşürəm. İndi yenə də bizi izləyən başqacalar orada kommentlərdə yazmağa ki, bizi Rusiya ilə nə bilim baş-başa. Rusiya kimdir? Rusiyada Azərbaycan kimi bir dövlətdir? Bugün dünya öz başına deyil. Yəni mən başa düşürəm. Yenə də deyilən nüvə dövlətidir, belədir, elədir. Olsun da nüvə dövlət. Elə yer gəlmişkən sizin son fikirlərinizə istinad etsək, çox insanlar deyək bəziləri sosial şəbəkədə Azərbaycanın Rusiya ilə baş-başa gələ bilməyəcəyini qeyd edirlər və ümumiyyətlə Azərbaycanı Rusiya ilə bir yerdə görmək istəyənlər də var. O görmək istəyənlər də öz arqumentlərini desinlər, mən də öz arqumentimi və yaxud da siz də və yaxud da hörmətli izləyicilər də öz arqumentini desinlər. Bu günlərə bilirsiniz o Sovetlər dönəmində Rusiyaya gedib orada məskunlaşan, Rusiyada indi bu dəqiqə belə deyək də bazarlarında çalışan, düzdür bizim doğmalarımızdır, qardaşlarımız. Biz rus xalqı ilə problem yaşamırıq. Rusiyanın apardığı yanlış siyasətlə belə deyək də problemləri yaşayırıq. Yaxşı biz belə deyək də qanı qanından, canı canından olmayanlar. Nə oldu Ukrayna ilə? Nə oldu Moldovanlarla? Nə oldu Gürcülərlə? Belə deyək o din nöqteyi nəzərdə. Nə problem, bu problemi yaradan o belə deyirdi, hündürboylu oğlan var idi nağarası. Yəni o hündürboylu oğlanın iddialarıdır. Baxın görün onun belə deyək də iddiaları bugün dünyanı baş-başa qoyub. Düz deyək, heç nə olası deyil. Nə Amerika Rusiyaya bomba atan deyil, nə Rusiya Amerikanın üzərinə gedən deyil. O cümlədən Azərbaycan da, mən demirəm ki, biz müharibə eləyik. Və Rusun da duxu çatmaz. Bax, bu sözü mən tam məsuliyyətimlə deyirəm ki, duxu çatmaz bu günləri Azərbaycana qarşı. Azərbaycan artıq əvvəlki Azərbaycan da deyil. Hansısa bir hərəkət eləsin, yəni Rus Azərbaycana qarşı. Edə biləcəyi nə deyə? Bizim orada olan miqrantlara qarşı vaxt qoyur ki, 3 aydan sonra nə qeydiyyatdan keçməlisiniz, nə bilim, ölkənizə getməlisiniz. Belə, ya pomidoru belə deyə, öz ərazisində keçməyə imkan verməyəcək və başqa problemlər yaradır. Nə problem yaradacaq? Yeri gəlmişkən elə Türkiyə Müdafiə Naziri Hulusi Akar Zakir Həsənovla telefon danışığında Azərbaycanın yanında olduğunu qeyd edib. Türkiyə ordusunun Azərbaycanın yanında. Bilirsiniz, zaten bunu Rus da bilir. Bütün dünya da bilir. Yəni bu elə belə açıqlama deyil. Yəni real vəziyyətdə sadəcə bu bir mesajdır. Yəni Rusiyaya, Ermənistana mesajdır. Birdən çaşıb nəsə artıq hərəkət ilə fikrinə düşərsiniz. Türkiyə Silahlı Qüvvələri Azərbaycanın yanındadır. Biz bugün dünyada çox məsələləri beynəlxalq hüquq yox, deməli, o güc amili həll edir. Ona görə də yenə də deyirəm ki, Azərbaycan şükürlər olsun, kifayət qədər gücü də var, qeyrətimiz də var, namusumuz da var. Biz sadəcə olaraq biraz belə deyək də sərt münasibət göstərməliyik. Mənim danışıqlarımdan da çox dərin bəzi məsələlər var. Yəni o bugün 2022-nin mövzusu deyil. Ola bilsin bir neçə ildən sonra bu dediklərimizin belə deyək də açıqlamasını yəni biz görə bilərik, bunun şahidi ola bilərik. Amma yenə də deyirəm ki, belə fikirlərimi də pesimist qəbul eləməsinlər ki, vəziyyət o qədər kritikdir ki, mən yəni bu şəkildə danışıram. Amma mənim gözləntilərim 2021-ci ilin noyabrına qədər tamam fərqli idi. Amma görəndə ki, bəzi proseslər, yəni dərinləşdi, o proseslər tamam başqa istiqamətə aparıldı. Mən sözsüz ki, yəni biz də dünyanı azdan çoxdan təhlil eləyib və dünya ilə maraqlanan insan kimi gördüm ki, yəni bunların fikri tamam fərqlidir. Yəni bugün onlar Azərbaycanın rifahı üçün yox, bölgənin rifahı üçün yox, tamam fərqli bir mənzərə ilə, yəni belə deyək də, əlləşirlər. O mənzərə də müvəqqətidir. Mən düşünürəm ki, Rusiyada ciddi dəyişikliklər olacaq. Rusiya o ciddi dəyişikliklərdən sonra, yəni biz tamam fərqli mənzərənin şahidi olacaq.
Yəni hələ ki fikrinizdən belə başa düşdüm ki, 2022-ci ildə təxribatlar davam edəcək. Daha da artacaq. Çünki insanlar artıq görürlər. Yəni təxribat olmayacağı təqdirdə bölgədən bu bayaqları o dediyim sülh məramı adı altında olan qoşun birləşməsi yavaş-yavaş hazırlaşmalıdır. Çünki heç nə iş görmürlər. Burada ancaq avaralanıb belə deyə də bir yerlərini yekəldirlər. Ona görə də mən hesab edirəm, biraz kobud da çıxsa, mən hesab edirəm ki, bunlarla bağlı biz ciddi artıq fikirlər səsləndirməliyik. Zaman-zaman bizim bəzi millət vəkilləri, bəzi ictimaiyyət nümayəndələri, siyasilərimiz bu fikri dilə gətirirlər. Biz bunu daha çox deməliyik ki, biz sizin fəaliyyətinizdən narazıyıq. İndi bu günləri dostlardan biri yenə də deyir ki, bəli, biz sülh məramlıların belə dedi, ümumən fəaliyyətindən razıyıq. Nədir ümumən fəaliyyətindən razılıq? Mən əgər görürəm ki, onlar göz yumurlarsa, həmin o, belə deyir də, o bugünləri küçük olan ermənilər böyüyüb, sabah əlinə avtomat götürəcəklər, pulemyot götürəcəklər Azərbaycana. Sabah bizim, belə deyir, insanlarımız ora köçməlidir. Yəni, vətəndaşlarımız Zəngilana, Cəbrayla, Qubadlıya, Füzuliya, Ağdama və digər ərazilərə köçməlidir. Şuşanın özünə insanlarımız köçməlidir. Bugünə qədər biz eşitmişik Rusiya sülh məramlılarının dilindən ki, hansısa Azərbaycan ailəsi ora, belə deyir, köçürlü. Eşitməmişik. Xeyr. Ona görə də, bilirsiniz necədir, bu narahatçılıq bundan irəli gəlir. Biz fikirlərimizi səsləndiririk və mən o fikirlərimin üzərində qalıram ki, təxribatların sayı hələ bundan sonra çox olacaq. Aprel ayına qədər biz, yəni onların o genosid xəstəliyi ki var, o belə deyək, qızdırması tutana qədər, aprel ayına qədər biz hələ çox biz hadisələrin şahidi olacaq. Ona görə də həm Azərbaycan Müdafiə Nazirliyi, həm Dövlət Sərhəd Xidməti bu məsələdə son dərəcə diqqətli və ehtiyatlı olmalıdır. Biz dəfələrlə bunu təkrarlamışıq, bugün də təkrarlayırıq ki, son dərəcə ehtiyatlı, diqqətli olmasaq bizim problemlərimiz daha da dərinləşəcək. Çox sağ olun Cəyir bəy, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm.